Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycana və bütünlüklə Türk dünyasına qərəzli münasibəti ilə tanınan Rusiyalı siyasətçi Vladimir Jirinovski Salavyovun Salavyovla bazar axşamı verilişində Türkiyə və Azərbaycanı terrorla təhdid edib. Azərbaycanı şimaldakı kiçik Fars xanlığı, azərbaycanlıları isə türklərlə farsların qarışığından əmələ gələn türk dilli xalq adlandıran Jirinovski Ermənistan-Azərbaycan münaqişəsinin tənzimlənməsi üçün absurd təklifi ilə diqqətə gəlib. O, bildirib ki, Rusiya Ermənistanla Azərbaycana hərbi əməliyyatları dayandırmaqla bağlı ultimatum verməli və qarşı durmaya son qoyulmayacağı təqdirdə Rus ordusu münaqişəyə müdaxilə etməlidir. Rus siyasətçi deyib ki, Azərbaycanın və Ermənistanın əraziləri Rusiyanın maraq dairəsinə daxil olan zonalardır. Stat. Bu səbəbdən farslar və ümumiyyətlə ruslardan başqa hər kəs bu bölgədən uzaq durmalıdır. İki ölkə arasında atəşkəs elan olunmasa, Rusiya donanması Xəzər dənizindən Azərbaycana, Rusiya ordusunun qüvvələri isə Gürcüstandan Ermənistana keçməlidir. Jirinovski bildirib ki, yalnız bu halda ərazilərdə Rus ordusunun yerləşdiriləcəyi üçün hər iki ölkə cürət edib bir-birinə atəş aça bilməyəcək. İranı xatırladan Jirinovski açıq-aşkar terror aktlarından söz açıb. Siyasətçi xatırladıb ki, İran hansısa ölkənin ona təcavüz etməyə cəhd etdiyi təqdirdə bütün dünyada terror aktları həyata keçirəcəyini bildirib. O, həmçinin vurğulayıb ki, İranın dünyanın bütün ölkələrində terror aktı törətməyə qadir və hazır olan adamları var. Siyasətçi Rusiyanın da bu təcrübədən istifadə etməli olduğunu bildirib. Bir neçə gün öncə Qarabağdakı münaqişənin diplomatik yolla həlli barədə danışmağın mənasız olduğunu deyən Ermənistanın baş naziri Nikol Paşinyan növbəti dəfə ölkəsinin Azərbaycana məğlub olduğunu boynuna alıb. Paşinyan xalqa etdiyi müraciətində ölkəsinin Dağlıq Qarabağ məsələsində güzəştə getməyə hazır olduğunu deyib. Stat. Ermənistan Dağlıq Qarabağ münaqişəsinin nizamlanması üçün güzəştə hazırdır. Biz qarşılıqlı güzəştlərə, hətta bizim üçün ağrılı olan güzəştlərə getməyə hazırıq. Statın sonu. Bildirək ki, son günlər sosial şəbəkələrdə erməni hərbiçilərin narazılığını, acınacaqlı durumunu və fərariliyini əks etdirən video görüntülər yayılıb. Məsələ ilə bağlı Ermənistanın baş naziri Nikol Paşinyan erməni kişilərini onun əmrlərinə tabi olmağa və hərbi xidmətdən yayınmamağa çağırıb. Stat. Mən tələb edirəm ki, hər bir Ermənistan vətəndaşı mənim əmrimə tabi olsun. Mən əmr edirəm ki, hər bir kişi indi ayağa qalxsın və öz hərbi komissarlığına getsin. Bu mənim əmrimdir. Qadınları həvəsləndirin, qoy özləri dəstələr yaratsınlar. Bu, min illik müharibədir. Statın sonu. Nikol Paşinyan deyib ki, bütün fərarilər həm də ictimai qınağa məruz qalmalıdır. Cəmiyyətimizdə döyüş meydanından qaçanların ciddi töhmət almaları üçün əhval ruhiyyə olmalıdır. Öz postunu tərk edən hər kəs bilməlidir ki, onlara ictimai töhmət veriləcək, deyə o qeyd edib. Pakistanın Bakıdakı səfirliyi növbəti dəfə Azərbaycan xalqına öz dəstəyini ifadə edib. Pakistanın Azərbaycandakı səfiri Bilal Hayi jurnalistlərə açıqlamasında deyib ki, ölkəsi Azərbaycanın cəsur ordusunun öz torpaqlarını işğaldan necə azad etdiyini yaxından izləyir. Stat. Onlar başqasının torpağında yox, öz torpaqlarında döyüşürlər və uzun müddətdir işğal altında olan torpaqlarını azad etməyə çalışırlar. Biz bunu hüquqi, legitim mübarizə hesab edirik. Bu, beynəlxalq hüquqda da öz əksini tapıb, öz ərazinizi, vətəninizi müdafiə etmək sizin haqqınızdır. Buna görə də biz bu məsələdə Azərbaycanı, onun hüquqi haqqını dəstəkləyirik. Statın sonu. Çeçenistanda Fransa Prezidenti Emmanuel Macron dünyanın bir nömrəli terrorçusu adlandırılıb. Rus mediasının xəbərinə görə belə bir bəyanatla Çeçenistanın müftisi Salah Hacı Mejiyev çıxış edib. O, Fransada Məhəmməd Peyğəmbərin karikaturalarının yayılmasını kəskin tənqid edərək bunu İslam dininə qarşı planlı aksiya adlandırıb və yeni qurbanlara səbəb olacağını deyib. Stat, Macron, sən dünyanın bir nömrəli terrorçususan, Peyğəmbərimizi təhqir etməklə, sən bütün Peyğəmbərləri və bütün dinləri təhqir edirsən, sən bəşəriyyətin düşməni və əxlaqi prinsiplərə, dəyərlərə sahib olmayan birisən. Statın sonu. Yeri gəlmişkən məsələ ilə bağlı Çeçenistanın başçısı Ramzan Kadyrov da Emmanuel Macronu sərt tənqid edib. Stat. Fransa prezidenti indi özü terrorçuya bənzəməyə başlayır. Təxribatı dəstəkləyərək o gizli şəkildə müsəlmanları cinayət törətməyə çağırır. Dünyadakı 2 milyard müsəlmanı
təhqir edilməsini Macron söz azadlığı adlandırır. Macron bilməmiş deyil ki, Peyğəmbərin karikaturası inancılı insanlar üçün ağırlı qəbul edilir. İnamın lağa, lağlağıya qoyulması və parodiya edilməsi Paris ətrafında müəllimin faciəvi sonluğunun səbəbidir. Statın sonu. Xatırladaq ki, Macronun Məhəmməd Peyğəmbərin karikaturasının yayılmasına icazə verməsi müsəlman dövlətlərində narazılıqla qarşılanıb. İordaniya, Küveyt, Türkiyə, İran və bir sıra ölkələrdə Fransa məhsulları boykot edilib. Türkiyənin Livanın Beyrut şəhərindəki səfirliyi qarşısında toplaşan Daşnaqüstün partiyasının üzvü olan bir qrup erməni təhlükəsizlik qüvvələrinə hücum ediblər. Xarici mətbuat xəbər verir ki, onlar işğal etdikləri əraziləri qaytarmaq uğrunda mübarizə aparan Azərbaycanı dəstəkləyən Türkiyəyə etirazlarını bildiriblər. Səfirliyin ətrafında intensiv tədbirlər görən Livan təhlükəsizlik qüvvələri Ermənistan bayraqları daşıyan qrupun səfirliyə girməsinə icazə verməyiblər. Bundan sonra ermənilər Livan təhlükəsizlik qüvvələrinə daş və hava şənkləri atıblar. Daşnaqlar Türkiyə və Azərbaycana qarşı şüarlar səsləndirib. İsrail, Azərbaycan və Türkiyənin bayraqlarına od vurublar. İranın Xarici İşlər Nazirinin Mavini Abbas Əraqçı Azərbaycana səfər edəcək. Bu barədə Əraqçı özü İranın şimal-qərbində yerləşən Ərdəbil vilayətində jurnalistlərə açıqlamasında deyib. Siyasətçinin sözlərinə görə sərhəd bölgələr xüsusilə Xudafərin körpüsü və Mil-Muğan subəndiyindən yaxından tanış olacaq. Nazir Mavini əlavə edib ki, iki ölkə sərhədlərində və subəndlərində təhlükəsizliyin təmin edilməsi əsas məqsədlərdəndir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.